Ramazan ayı boyunca gündəlik duaları və imsak, iftar vaxtları haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. 19 fevral Ramazan ayının birinci günüdür. Bakıda imsak vaxtı saat 6:04-də, iftar vaxtı isə 18:34-dədir. Ramazan ayının birinci gününün duası. İlahi, bu ayda tutduğum orucu həqiqi oruç tutanların orucundan, gecələr oyaq qalmaqla etdiyim ibadətləri əsl gecə ibadətçilərinin ibadətindən qərar ver. Məni bu ayda qafillərin getdiyi yuxudan uzaq et. Bu ayda günahlarımdan keç. Ey aləmlərin tanrısı, məni bağışla. Ey günahkarları bağışlayan, Allah orucunuzu qəbul etsin.